918-ci ildə Azərbaycan ordusunun yaradılması haqqında qərar veriləndə yəqin ki, Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları heç təsəvvür edə bilməzlər ki, bugün Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusu sırasında olacaq. Və bizim ordumuzun həm maddi texniki təchizatı, döyüş qabiliyyəti ən yüksək səviyyədədir. Və bunu biz döyüş meydanında sübut edə bilmişik. Azərbaycan ordusu işğal altında olan torpaqların bir hissəsini 2 il bundan əvvəl işğalçılardan azad etmişdir. Ağdərə, Füzuli, Cəbrayıl rayonlarının bir hissəsi işğalçılardan azad edildi. O, azad edilmiş torpaqlara Azərbaycan vətəndaşları qayıtmışlar. O torpaqlara həyat qayıtmışdır və bunu Azərbaycan dövləti etdi, Azərbaycan ordusu etdi. Bəli, Azərbaycan ordusu dünyanın ən güclü orduları sırasındadır. Sabah silahlı qüvvələrimiz 101 yaşını qeyd edəcək. Elə bugünkü verilişimizdə də biz silahlı qüvvələrimizin bugünündən danışacağıq. Xoş gördük, hörmətli tamaşaçılar. Qonaqlarımız, Milli Məclisin deputatı, eyni zamanda Yeni Azərbaycan Partiyasının Beynəlxalq Əlaqələr Komissiyasının katibi Elman Nəsirov. Aprel döyüşləri iştirakçısı polkovnik leytenant Elşən Qarayev. Respublika Veteranlar Təşkilatının sədri müavini polkovnik Cəlil Xəlilov. Sağ olun. Və Silahlı Qüvvələr Hərbi Akademiyasının professoru, tarix elmləri doktoru Mehman Süleymanov. Xoş gəlmiş. Hər birinizi xoş gördük və Elman müəllim ilk olaraq istəyərdik. Söhbətə sizdən başlayaq. Cənab Prezidentin çıxışından bir hissəni dinlədik və əlbəttə ki, biz bugünkü vəziyyəti qiymətləndirmək üçün müqayisəli təhlil aparmalıyıq və istəyərdik söhbətimizin əvvəlində bir qısa olaraq tarixə ekskurs eləyək və müqayisə zamanı həqiqətin üzə çıxmasını istəyərdik sizdən. Bugünkü vəziyyəti şərtləndirən amillər nədən ibarətdir? Buyurun. Bəli, biz elə süjetdə gözdük. Dövlətimizin başçısı, Ali Baş Komandan Cənab İlham Əliyev Azərbaycan silahlı qüvvələrinin yaradılmasının 100 illiyi ilə bağlı o tədbirdə vurğuladı ki, bu cümhuriyyəti yaradan o böyük şəxsiyyətlər, o dühalar təsəvvür eləyə bilməzdilər ki, bir gün gələcək Azərbaycan ordusu dünyanın ən güclü 50 ordusu sırasında olacaq. Bu artıq bir həqiqətdir. Və Azərbaycan silahlı qüvvələrinin bizim milli ordunun yaranmasından düz 101 il keçir. Və düz 101 il bundan öncə Azərbaycan Xalq Cümhuriyyəti hökuməti 1918-ci ilin iyun ayının 26-sında özünün qəbul etdiyi çox sayılı son dərəcə mühüm qərarlar içərisində mən deyərdim ki, bəlkə də ən öndə dayanan bir qərara imza atdı. Bu da Azərbaycan milli ordusunun yaradılması ilə bağlı qərar idi. Və biliriz ki, Diki diviziya, vəhşi diviziya söyləyirdilər. Onun əsasında bizim bir müsəlman korpusu formalaşmışdı. Və o bazada ilkin mərhələdə 5000 nəfərdən ibarət bizim deməli milli ordu formalaşdı. Sonralar onun sayı 30000-ə gəlib çatacaq. Və ordunun yaranması ilk növbədə bu ölkənin milli müdafiəsi və təhlükəsizliyi mənafiyinə irəli gəlirdi. Və bu baxımdan atılan addım tarixi bir addım idi. Avqust ayının birindən bilirsiniz ki, artıq ölkədə səfərbərlik elan edilir. Eyni zamanda ölkənin müdafiə nazirliyi formalaşır və Mehmandarovun deməli rəhbərliyi ilə müdafiə nazirliyi formalaşır, general Mehmandarovun. Əli Ağa Şklinski, general leytenantın onun müavini seçilir və beləliklə Azərbaycan ordusunun deməli general heyəti də formalaşır və bizim olduqca tanınmış 23 generalımız həmin o Xalq Cümhuriyyəti dövründə onlar fəaliyyət göstərirdilər. Və bu günləri biz böyük fəxr hissindən, fəxarət hissindən qeyd edirik ki, bəli, bizim bugün ordumuz dünyanın ən güclü orduları sırasındadır. Amma heç nə elə belə olmur, heç nə təsadüfən olmur. Biz 1991-ci ilin oktyabrın 18-sində müstəqilliyimizi elan etsək də, amma bizim ordumuz yox idi. Bizim ayrı-ayrı hərbi hissələrimiz, hərbi dəstələrimiz, mən deyərdim ki, var idi. Heç müdafiə nazirliyimiz yox idi. Və belə olan vəziyyətdə məhz Ulu Öndər Heydər Əliyevin xalqın təkidli xahişi ilə, tələbi ilə hakimiyyətə gəlişindən sonra 1993-cü ildən başlayaraq bilirsiniz ki, milli ordu quruculuğu prosesi başlandı və hesab edirəm ki, bu ordu quruculuğu nöqtəyi nəzərindən o zamanki dövrün həm siyasi, həm də hərbi vəziyyətinə qiymət verilməsi nöqtəyi nəzərindən
Ulu Öndər Heydər Əliyevin 1993-cü il 2 noyabr tarixli xalqa müraciəti misilsiz bir müraciətdir, misilsiz bir, həm də o bir sənətdir. Və bu müraciətində Ulu Öndər Heydər Əliyev üzünü xalqa tutdu və söylədi ki, bu dövləti, bu milləti, bu torpağı kim xilas eləyəcək? Doğrudan da 18-ci ildəki vəziyyət idi. Bizi mələklər mi xilas eləyəcək? Bu dövləti biz xilas etməliyik. Amma eyni zamanda fərari baş alıb gedirdi. Ordu yox idi. Başpozuq hərbi dəstələr var idi. Həm də ən dəhşətlisi bilirsiniz nə idi? Bir hərbi bir hissə bir döyüş şücaəti göstərib bir yerin alınması istiqamətində mübarizə aparanda, bir uğur qazananda başqa bir başpozuq dəsti onun deməli qısqancılığı qarşılayırdı. Və çalışırdılar ki, bu uğur olmasın, bu nailiyyətlər qazanılmasın. Və ən dəhşətlisi bəli fərarlıq idi. Vahid ideologiya birliyi. Ulu Öndər Heydər Əliyev xalqın üzünü xalqa tutdu və söylədi ki, bəli, o bağışlayır o gəncləri ki, onlar çaşıblar, yolun azıblar. Və eyni zamanda bu reallıqlar fonunda o komandir heyətinin olmaması, vahid komandanlığın olmaması bu vəziyyəti şərtləndirib. Amma mən onları bağışlayıram, söylədi, amnistiya verdi, dedi, gəlin bu torpağı qoruyağın. Və özü ön cəbhəyə getdi, ən təhlükəli ərazilərə getdi. Beləliklə, həmin o 2 noyabr müraciətindən sonra sözün həqiqi mənasında Azərbaycan Milli Ordusunun formalaşması istiqamətində həlledici addımlar atıldı və bu günləri, bilirsiniz ki, Azərbaycan ordusu bəyəz söylədiyimiz kimi Global Power İndeksinə görə dünyada 52-ci ən güclü ordudur. Müqayisə üçün işğalçı Ermənistan dövləti isə həmin indeksdə 96-cı, təxminən 100-cü yerə yaxın bir yerdədir. Bax, bütün bunlar onu göstərir ki, ordu quruculuğu məsələləri dövlətimizin siyasətinin mərkəzində dayanır. Əsas istiqamətidir. Vali Başkomandan Cənab İlham Əliyev bu istiqamətə çox böyük önəm verir. Təşəkkür edirik. Tarixin iki dövrünə müraciət elədi. Elman müəllim söz verəcək əlbəttə ki. İki dövrünə müraciət elədi. Təəssüf ki, 20-ci əsrin əvvəllərindəki o ilk müstəqilliyimiz zamanı bu müstəqilliyin ömrü o qədər də uzun olmadı. Cəmi 23 ay çəkdi. Və elə eyni həyəcan, eyni aqibət 20-ci əsrin sonlarında bizim ikinci dəfə müstəqilliyimizi əldə etdiyimizdən sonra da baş verə bilərdi. Elə bayaqki izlədiyimiz fraqmentdə də dövlət başçısı həmin o çıxışda, tədbirdə çıxış eləyərkən qeyd etmişdi ki, Cümhuriyyətin süqut eləməsinin elə nəticəsi onu deməyə əsas verir ki, müstəqilliyi qazanmaq asandır, lakin onu qoruyub saxlamaq kifayət qədər çətin olan bir prosesdir və 20-ci əsrin sonlarında biz onun hər birimiz tarixi canlı şahidləriyik, siz birbaşa, bilavasitə canlı şahidlərsiniz. Həmin o müstəqilliyin itirilmə qorxusu yenə də yaşanmışdı. Yenə də o başpozurluq, Elman müəllim qeyd etdiyi kimi, sizin əlavəniz var idi, Məhmud. Yəqin ki, söhbətlə əlaqədə. Mən istərdim ki, ordumuzun tarixi ilə bağlı bir neçə kəlmə deyim. Əlbəttə, buyurun. Biz bu daha sonra mən istəyərdim ki, həmin o 91-93-cü illəri bir daha yada salar, çünki müqayisəli təhlillə həqiqət daha ayrıdır. Xalqımızın tarixinin çox şanlı bir səhifəsini qeyd edirik. Azərbaycan xalqı 20-ci əsrin əvvəllərində heç nədə müstəqil bir dövlət yaratdığı kimi, Azərbaycan xalqı və onun generalları, şərəfli generalları heç nədən bir ordu yaratdılar və Azərbaycan hərb tarixinə qürur doğrucu bir səhifə yazdılar. 23 ay elə böyük tarixi devir deyil. Biz müstəqilliyimizi bərpa etdikdən sonra bizim təcrübəmiz var ki, biz qısa müddət ərində ordunu yarada bilmədik, bir il, iki il ərzində. Amma təsəvvür edin ki, bizim müasir dövrdəki potensialımız, istər elmi, iqtisadi, siyasi potensialımız 20-ci əsrlə müqayisəyə gəlinəsi bir potensial deyil. Və elə bir şəraitdə Azərbaycan məsbəb belə vətənpərvər, vətənlə sədaqətli olan general oğlanları, evladları Səməd bəy Mehmandarovun rəhbərliyi altında təsəvvürə gəlməz, bəlkə də bir əfsanəvi bir iş gördülər və Azərbaycan ordusunu formalaşdırdılar. Mehmandarov cəmi 15-16 ay hərb naziri olub. Amma 15-16 ay ərzində elə bir ordu formalaşdırdı ki, o nəinki cümhuriyyəti qoruldu və onun dərsləri bu gündə biz istifadə edə bilirik. Və bu gündə biz metodoloji baxımdan həmin dərslərdən istifadə edirik. Biz nə üçün 91-92-ci ildə ordunu qura bilməyik? Çünki ordunu quran dövlətdir. Harada dövlət, möhkəm dövlət varsa, orada güclü, möhkəm dövlət var. Bizim dövlətimiz yox idi. Ordunu quran dövlətin siyasətidir. Əsaslandırılmış siyasətdir. Bizim əsaslandırılmış siyasətimiz yox idi. Biz ordunu dövlətin rəhbərliyi altına ala bilmədik. Dövlətlə ordu tamam başqa-başqa bir şeylər idi. O dövlət orduya rəhbərlik etməli olduğu halda ordunun rəhbərliyi ilə başqa-başqa cəbhələrdə qərar tutmuşlar və ona görə də ordumuz bu günə düşdü və Heydər Əliyevin gəlməsi, ordunun azad eləməsi, nicat bağışlaması
ordu quruculuğundan dövlət təcrübəsi baxımından yanaşmasının nəticəsiydi. Elman müəllim qeyd elədi, 2 noyabr 1990-cı il tarixli ulu öndərin müraciəti əslində bu Azərbaycan ordusunun qurtuluş günü idi. Və nə üçün bu sənəd ordumuzun qurtuluş günü olur? Çünki bu müraciətdə dövlət ordu quruculuğunun elə bir əsaslı məsələsi yoxdur ki, orada öz əslini tapmamış olsun. Heydər Əliyev bununla ordu quruculuğunun siyasəti müəyyənləşdirdiyi, eyni zamanda o özü bu siyasətin həyata keçirilməsinin icrasına çevrildi və həm dövlətin, həm cəmiyyətin, həm xalqın potensialını istiqamətləndirməklə güclü bir ordunun yaranmasına nail ola bildi. İkinci dəfə Azərbaycan Respublikası müstəqillik qazandığı dövrdə, həmin dövrdə uzun müddət Azərbaycan Respublikası keçmiş Sovetlər dövlətinin tərkibində fəaliyyət göstərib, özünün ordusu olmayıb. Amma Azərbaycan ərazisində çoxlu hərbi bazalar olub. O bazalar həmin dövrdə, 91-ci ildə Azərbaycan Respublikası müstəqillik qazanan dövrdə separatçıların əlinə düşdü. Həmin separatçı qüvvələr Azərbaycanda hərəsi bir iddiayı ilə çıxış etməyə başladılar. Və profesional kadrları orduya yönəldə bilmədilər. Ordu bir mərkəzdən idarə olunma missiyasını itirdi. Yəni, profesional kadrların olmaması, bir mərkəzdən idarə olunmaması, silahların belə yayılması, Qarabağ probleminin həlli məsələsi kənarda qaldı, bunlar isə iddialarla çıxış etməyə başladılar. Talışmıqan Respublikası, Sadval, nə bilim, Gəncəbasar zonası, ümumi liderin Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıtması bunlara son qoydu. Yəni, bütün silahlar Azərbaycan ordusuna qaytarıldı, bir mərkəzdən idarə olunma sistemi yaradıldı. Keçmiş Sovetlər dövründə Azərbaycanlılar ki, hansı ki, SSR-nin ali məktəblərində oxuyurdular, ali təhsil almışdılar, hərbi təhsil almışdılar, onların Azərbaycana qaytarılmasına köməklik göstərildi, onlar orduda rəhbər vəzifələrə təyin oldu, ordu möhkəmlənməyə başladı. Artıq 94-95-ci illərdə ordu müəyyən qədər nailiyyətlər əldə etdi və həmi təchizat məsələlərini, texniki imkanlarını, həmi şəxsi heyətin, bayaqları burada vurğulandı, həmin 91-92-ci ildə həddindən çox fərarilər var idi Azərbaycan ordusu sıralarında. Onlar artıq 95-ci ildən sonra Azərbaycan əskərləri, Azərbaycan gəncləri həvəslə orduya özləri yazılıb getməyə rəvac verdilər. Cəlil, yəni, burada üzr istəyirəm bir məsələ də var. Biz daha çox ideoloji və administrativ tərəflərindən danışırıq. Orada həm də kifayət qədər vəsait cəlb eləməyi xoşlayan, ya kifayət qədər vəsait tələb edən sahələrdən biridir. Bu məsələ necə həll olunur? İstədiyim məsələni bir qədər açıqlayaq. Ona ki, Heydər Əliyevin təcrübəsi və Heydər Əliyevin 94-cü ildə neft kontraktını imzalaması, Azərbaycana sərmayələrin qoyulması ordunun güclənməsinə də öz təsirini göstərdi. Yəni orduda müasir texnikalar alındı. Müasir, yəni keçmiş Sovetdən qalmış texnikalar var idi Azərbaycanda. Çox o da müəyyən hissəsi idi. 50%-ını Azərbaycanda saxlamışdılar. 50%-ını isə keçmiş Sovet qoşunlarını buradan çıxarmışdılar. Amma Azərbaycan özü ən əlaqələr qurdu, ən aparıcı dövlətlərlə, NATO dövlətlərində istifadə olunan silah sursatları almağa başladı. Azərbaycan gənclərini xarici dövlətlərdə oxutmağa, hərbi akademiyalarda, ali məktəblərdə oxutmağa başladı ki, hansı ki, elə 70-ci illərdə Heydər Əliyevin o Naxçıvanski məktəbin açılması, onların yetişdirmələri ki, müəyyən qədər onlar təhsil almışdılar, hərbi rütbələri var idi, hərbi təhsilləri var idi, hərbi akademiya qurtarmış kadrlar var idi ki, onlar idarə etmədən bacarıqları var idi. Və onlara düzgün istiqamət verildi, onlar seçildi, orduya gətirildi və ordu güclənməyə başladı. Və o cümlədən də Azərbaycanın yeni akademiyalar açıldı, hərbi məktəbləri açıldı. Ondan sonra aviasiya sahəsində böyük o Azərbaycan kadrlarının xarici ölkələrdə hazırlanması, Azərbaycanın özündə hazırlanması, yeni texnikaların alınması Azərbaycan ordusunun güclənməsinə nail olundu. Yəni, Heydər Əliyev qoyduğu fundament üzərində bu günləri Azərbaycan ordusu güclənib və bayaqları burada qeyd olundu, dünyanın 50 ölkəsindən birinə çevrilib. Yəni, bu ordunun təməli möhkəm olub, bugün də Azərbaycan ordusu
bütün sahələrlə seçilib sayılır. Məsələn, Sovetdən qalmış 85% bütün onların yerləşdiyi təlim mərkəzləri dəyişib. Ondan sonra onların sosial şəraitləri, zabitlərin yaxşılaşıb. Siz gedib görürsünüz, Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan cəbhə zonalarında olur. Əskərlərimizlə görüşür, zabitlərimizlə görüşür. Onların sosial problemlərin həlli ilə bağlı sərəncamlar verir. Son dövrlərdə siz görürsünüz, ordu ilə bağlı, veteranlarla bağlı prezidentin 20-dən çox sərəncamı, fərmanı var. O fərmanlar da bir daha Azərbaycan gənclərini orduya həvəslə xidmət eləməsinə köməklik göstərir və bu sahədə də biz görürük ki, orduda xidmət edən zabitlərin mənəvi psixoloji durumu yüksəkdir, döyüş hazırlığı yüksəkdir. Bayaq burada qeyd olundu, aprel döyüşlərində xüsusi Azərbaycan ordusu əskərləri, zabitləri şücaətlər göstərdilər və bunu doğrudan da təkcə Azərbaycan xalqı yox, dünya, beynəlxalq təşkilatlar Azərbaycan ordusunun belə bir gücə malik olması, yüksək mənəvi psixoloji duruma malik olmasını qeyd edirlər. Və hərbi hazırlığında xüsusi hazırladıkları reyting siyahısında Azərbaycanın ərazisindən dəfələrlə böyük əraziyə malik, əhalisi Azərbaycan əhalisindən çox olan dövlətlər, eləcə də iqtisadiyyatı Azərbaycan iqtisadiyyatından böyük olan dövlətlər həmin sıralamada Azərbaycana xeyli geridə qalır. Bəli, və bir maraqlı məqam da ondan ibarətdir ki, həmin dövlətlər ordularda stabil şərait inkişaf etdirirlər, amma Azərbaycan ordusu döyüşə-döyüşə, döyüşü müharibə şəraitində bu pilləyə yüksəlir. Bir şey də mən xüsusi qeyd eləmək istəyirdim ki, 94-cü ildə Qarabağ məsələsinin həllində ümumilli liderin ən qədər sülhə nail olması və imkan verdi ki, Azərbaycan həm iqtisadi gücünü artırdı, həm hərbi gücünü artırdı, kadrlarını artırdı, yetişdirdi. Bugünlərə Azərbaycanın ordusunda istifadə olunan texnika NATO ölkələrində olan texnikadan da güclüdür. Yəni, bunları biz bilirik. Bu NATO ölkələri ilə bərabər təlimlərdə Azərbaycan ordusu iştirak eləyir. Beynəlxalq məsələlərdə sülhməramlı qüvvələr Azərbaycan ordusu iştirak eləyir. Orada siz görürsünüz, Azərbaycan sülhməramlı Əfqanistanda, İraqda, Suriyada, başqa ölkələrdə onların hazırlığına da başqa ölkələr yüksək qiymət verir Azərbaycan ordusuna. Və bu, özünüz də görürsünüz, hər il Azərbaycan hər ay Azərbaycan ordusunda ordu rəhbərliyi açıq qapılar keçirir və ictimaiyyətə göstərir ki, hansı şəraitdə onlar əskərlər xidmət edir, hansı şəraitdə yaşayırlar, hansı şəraitdə onlar idmanla məşğul olurlar və yaxud da boş vaxtlarını keçirirlər, hərbi hazırlıqlarını keçirirlər, xidmətlərini necə? Cəmiyyətdə də öz ordusunu sevənlər həddindən artıq çoxdur. Azərbaycan öz ordusu ilə fəxr eləyir hər yerdə və bunu həmişə də nümayiş etdirmək lazımdır, orduya dəstək vermək lazımdır. Orada xidmət edən əskərimizə, zabitimizə ki, onlar o konstitusion borclarını ləyaqətlə yerinə yetirmək qabiliyyətinə, bacarığına malik olsunlar. Və təbii ki, şəxsi heyətin ruh yüksəkliyi olduqca vacib amildir. Və biz ordumuzun gücünü əslində, yəni şəkildə aprel döyüşlərində gördük. Və Elşi müəllim, siz həmin döyüşlərin iştirakçısısınız. Bu döyüşlərdən sonra orduda hansı dəyişikliklər baş verdi? Mən nəyi deyə bilərəm? Bizim ulu öndərimizin gəlməsi zamanı verib müqayisə etdikdə xalqın öz liderinə münasibəti burada əsas rol oynayır. Bəli, bilirsiniz, bir dövlətin ordusunda bütün say hesabı ilə, qüvvə hesabı ilə çox ola bilər. Xalq ordunun yanında deyilsə, rəhbərin yanında deyilsə, o ordunun heç cürə mümkün deyil. Biz bugünlərin, bugünkü durduğumuz torpağı 91-93-cü ildə şəhid olmuş, ümumən bu torpaqların azaldığı uğrunda şəhid olmuş insanlara borçluyuq. Və mən onların hamısının qarşısında baş əyirəm. Bugünlərin 91-92-93-cü illərdə nəyin bahasına olsun torpağın bizdə qalmasının səbəbkarı olan şəxslər bugün generallarımız var. Bugün polkovniklərimiz var. O vaxt əsgər idilər, əlində avtomat, iki nəfərə bir avtomat döyüşə. Mən 93-cü ildə Ağdamda görmüşəm bunu. Ulu Öndər gəldikdən sonra artıq çəkicin bir zindana vurulma əməliyyatı başlandı. Yəni, əsas məsələ güclü dövlətin güclü ordusu olmalıdır. Baxın, Cümhuriyyət dövründə də, 91-92-ci illərdə də ordunun yaranmasında bizim yanımızda kim var idi? Mən Türkiyədə, bizi qonaq çağırmışdılar səfərə. Mən iki sualın ikisini də orada generala verdim. Hərbi hava qüvvələrinin mavini olmuş bir generala. 91-92-ci ildə biz ordunu yaratdıqda biz kimlə idik? Mən bu sualıma cavab tapa bilməmişim. Yəni, bu millətin, bu xalqın o qədər gücü var ki,
heç bir millətin köməyi olmadan həm ordusunu yaradıb, həm demokratik dövlətini yaradıb, həm iqtisadiyyatını yaradıb, həm neftinə sahib çıxıb, həm insanına sahib çıxıb. Bu günlərim, mən nəyə aprelə gəlib çıxmıram? Bu günlərim aprel qəhrəmanlarının simvol tutduğu, qəhrəman saydıqları qəhrəmanlar var. Biz onlardan örnək götürüb gəlmişik. Biz Babəklər, Cavanşirlər nəslindən gəlmişik. Bu günlərim ordunun güclənməsinin səbəbi ali kadrlarının sabadından çox şey asılıyım. Mən sizə inandırım ki, mən 91-ci ildən ali hərbi məktəbə qəbul olmuşam Gürcüstanda. Oradan sonra çağırışla qayıtmışam Azərbaycana. 91-ci ilin ikinci semestrini Azərbaycanda başlamışam. Burada bizim kadrlı zabitlərimiz var idi. Hətta onların dərs keçmələrinə mani olan Rus kadr zabitləri də var idi. Biz azlıq təşkil edirdik öz torpağımızda. Ali hərbi məktəbdə, indiki o vaxtı bu VOK idi, orada biz azlıq təşkil edirdik. Sonradan siyasət nəticəsində rusların göndərilməsi, azərbaycanlıların, milli kadrların Azərbaycana çağırılması, ön xəttdə milli kadrların, burada zabitlərin yetişdirib göndərilməsində proseslər çətinlik çəkirdi. Azlıq təşkil edirdik. Çünki ordunun formalaşması, çəkişmələr, bəzi mənəm-mənəm, rayonlarda yetişən milli, bu mənim batalyonum, o mənim hərbistəm, bu mənim. Bunlarda vəhdət bir ordu yaratmaq lazım idi. Bu da 1993-cü ildə Ulu Öndərin gəlindən sonra yanan. 2016-cı aprel döyüşləri bu günlərim biz qəhrəmanlıq səmaməsidir. Bəli, biz nə verdik, bu dövlət nə qazandı, bu xalq nə əldə etdi. Baxın, 2016-cı il aprel ayında biz təxribatın qarşısını alanda heç kim düşünmürdü. Hamı Ohanyan səddinin keçilməzliyini mif tutmuşdu bu millətdə, bu xalqda yaradılmışdı. Və bazı dövlətlər də hətta buna inanırdı ki, Azərbaycan heç və bu səddi keçməyəcək. Amma sizi inandırım ki, dəqiq saat demirəm, yəni, ola bilər 15-20 dəqiqə mən səhv edirəm. 15-20 dəqiqə, yarım saat yox. 15-20 dəqiqə səhv edirəm. 25 dəqiqə qalmış başlanan hadisə artıq bir saatdan sonra Ohanyan səddi sıfıra bərabər bir vəziyyətdir. Mən bu internetdə göstərirlər o səddi. Əgər bunun Ohanyan tanınmış Ohanyan səddi budursa, səddi deyiləri budursa, budursa. Mif formalaşmışdır. Bəli, demək bizdə bunu biz o millət deyilik, sözlə qorxaq. Bizi hərəkətlə də qorxusaydılar, torpaqların işğalda olunması bu ordunun səhvi deyil. Vaxtındakı siyasi məsələlərin qurbanları oldular. Aprel döyüşlərində hadisələrin belə bir sürətli şəkildə cərəyan etməsi, model silahların Azərbaycan zabitlərinin, əskərlərinin əlində sadə bir silah kimi istifadə etməsi bu artıq ordunun quruculuğundan cavab verirdi. Hədəfə atəş, kör təbii 10 mərmi atılmırdı. Artıq mərmi hesabatı gedirdi. Hədəf bir dəfəyə vurulmalı idi. Düşmənin texnikası çıxıbsa məhv olunmalı idi. Təsəvvüzə gətirin, düşmən səngərinə girinə qədər bir dənə ərazidən minə çıxarılmayıb. Baxın, düşmən səngərinə bizim qüvvələrimiz girir, bir dənə ərazidən minə çıxarılmayıb. Çünki tapışırıq, tez bir zamanda hadisəsiz, itkisiz düşmən səngəri ələ keçirilməli idi. Elə də oldu. Elə də oldu. Yəni, bu günlərin, bu ordunun savadlı kadrların idarə olunduğunu göstərən bir amillərdən biridir. Bu günlərin bizim əskərlərimizin yanında, sağında komandir, solunda komandir yerindədir. Bu günlərin əskərlərimizdə döyüş ruhu var idi. Bu günlərin əsas məsələ bu millətdə xalqla ordunun bircə vəhdəti yaranmışdır. Biz orada, mən hadisədən sonra, yəni qospitala düşəndə, hətta yolda gələndə belə insanların posta, mənim dostlarım var, onlar məndən əvvəl hadisələrdə qolun, əyağını itirib, gözünü itirib, nə bilim, yolda görürəm, onlar qabağa gedir, ön xəttə. Amma baxın, erməni dronlar, bizim dronlar çəkdiyi qadrlara. Ermənilər postdan arxaya qaçır.
Bu nə deməkdir? Bu millətin həmişə ayağa qalxıb, yəni bu millət yatmış aslandır. Bunu oyatdınsa, bunun sonrasına durmaq lazımdır. Əlavə eləmək istəyirəm ki, həmin dövrdə yüzlərlə bizim veteranlarımız Ali Baş Komandana, Müdafiə Nazirinə müraciət edirdilər ki, onlar öz əskərlərin yanında olmaq istəyirlər. Zabitlərin yanında olmaq istəyirlər. Gənclər minlərlə müraciət edirdilər. Bu, yəni orada postlardan qaçma var idi, ərazidən qaçma var idi. Bizdə postlardan qaçma var idi. Söhbət aprel döyüşlərinin vurduğu ziyan maddiyyəti deməyək. Gəlin siyasi ziyanından da danışaq. Azərbaycan ordusu 2016-cı ildə aprel döyüşlərində elə bir zərbə vurub ki, erməni siyasətinə. Onlar bundan sonra bilmirəm nə tər olacaq. Fikir verin, Müdafiə Naziri işdən çıxarılır, Baş Qərargah rəisi işdən çıxarılır, Kəşfiyyat rəisi işdən çıxarılır, Əks Kəşfiyyat İdarəsi işdən çıxarılır, Rabitə rəisi işdən azad edilir. Zabitlərin həbs olunduğu nə qədər? Maddi texniki təminat rəisi işdən azad edilir və nəticə etibarına gəlir Sarkisyan prezident kürsüsündən endirilir. Bu 2016-cı ilin aprel döyüşlərinin düşmənə vurduğu ziyanlardır. İndi baxın, bu üç günlük, üç günlük deyəyim, gəlin belə. Üç günlük döyüşün bir dövlətə endirdiyi zərbiyə baxın. Bir də nəzərinizə alın ki, Azərbaycan ordusunun cüzi bir qruplarına, yəni mən öz istiqamətim, Lələtəpə istiqamətində, orada olan şəxsi heyət əməliyyatı keçirsəydi, yəqin ki, bir müddət o istiqamətdə erməninin nələrə məruz qalacağı bəlli olacaq. Bət. Onda qalmış Azərbaycan ordusunun hər hansı bir əməliyyat keçirsin. Biz aprel döyüşlərindən danışarkən əlbəttə ki, mütləqə günlü cəfərindən də danışmalıyıq. Elə ötən ilin may ayının Naxçıvan əraziyyətində 26-28, təxminən bir il vaxt keçir. Yəni, aprel döyüşlərindən 2 il sonra bu əməliyyat keçirildi və 2 il ərzində demək olar ki, ordumuzun müəyyən bir hissəsinin, çox az bir hissəsinin nəyə qadır olduğu iki dəfə yanını maaş atdır. Yəni, bugün Ermənistan Respublikasının çəkindiyi bir şey var. 2016, aradan bir il yarım keçir, 2018. Bugün bütün dövlətlərə car çəkib, özünü göstərir ki, birdən 2019 gəlir. Bunun 2020-si də var. Bilirsiniz, bugünlərim onların o balığı sudan çıxıb sabalan bir məqamları var. Bu günlərim həqiqətən də ordumuzla müqayisədə mümkün deyil. Bugün yenə deyirəm, mən Türkiyədə olarkən Azərbaycanlılardan xəbər gəldi bizim xüsusi təyinatlıların Türkiyədə birinci yer tutmağı. 172-də bir dəfə bir əməliyyat keçirdirdilər. Müttəfiq dövlətlərin kəşfiyyatçıları xüsusən. Onlar o bizim o dağlarda bizim hərbiçilərimizin elədiyi hərəkətləri eləyə bilmirlər. Yəni, bu günlərim, bu xalq, bu millət, yenə deyirəm, hər şeyə qadirdir. Sadəcə olaraq, bəzi dövlətlərin, amma mən sevindiyim bir odur ki, biz dövlət də quranda, ordu da quranda, heç bir dövlətdən asılı olmamışıq və heç bir dövlətə arxamızı çevirməmişik. Nə də ki, onlar bizim arxamızdadır deməmişik. Bu dövləti, bu millət, bu xalq öz liderlə bir yerdə yaratdı. Bu günlərimdə Ali Başkomandanımız bu dövlətin daha uca yerlərdə səsi gəlməsi üçün əlindən gələni deyir. Bu da son sələmzamlar da deyir. Evo müəllim, bir məsələni istəyərdim aydınlaşdıraq. Burada modern silahlardan getdi söhbət. Yəni, ordunun materiyal-texniki təminatının, təchizatının kifayət qədər müasirləşdirilməsi. Bunun iqtisadi tərəfini qoyuruq bir tərəfi, bunun həm də siyasi tərəfi var. Detallaşdırmaq istəməzdim, lakin elə müasir dövrümüzdə də biz görürük ki, hərbi silah sursatının alınmasında bəzən böyük dövlətlər arasında, müəyyən dövlətlər arasında əməkdaşlıq yox, ziddiyyət yaranır. Bəs bizim ölkəmiz, yəni bizim ölkəmiz kifayət qədər fərqli ölkələrdən silah sursat alır, fərqli istiqamətli, çaplı silahları alır. Bu əməkdaşlıq çərçivəsi, platforması necə qurulub ki, burada ziddiyyət deyil, məhz əməkdaşlığı biz görürük? Bütövlükdə Azərbaycan dövlətinin yeritdiyi siyasət, onun fəlsəfəsi ondan ibarətdir ki, təbii ki, regionumuzda çox ciddi, çox böyük dövlətlərin maraqları cəmləşir və bir çox hallarda onların kəşməsi deyil, toxuşması ehtimalı ki, fərqi də böyükdür. Amma Azərbaycan dövləti, dövlətimizin başçısını yeritdiyi siyasət elə bir siyasətdir ki, biz müxtəlif güc mərkəzlərindən bərabər məsafədə qalmağı bacarırıq. Və xüsusilə də bu onun sayəsində baş verir ki, Ali Baş Komandan ilk növbədə müstəqil və milli maraqlara söykənən bir siyasəti həyata keçirir. Müstəqil o baxımdan ki,
heç bir böyük dövlətin, beynəlxalq təşkilatın diktəsi ilə deyil, məhz Azərbaycan xalqının milli mənafeyindən irəli gələn bir siyasi dəyədə keçirir və bunu dünya görür, bunu dünyanın böyük dövlətləri görür, bunu qiymətləndirir və hesab edirəm ki, bunun ən düzgün, elə bunun əsaslandırmaq üçün ən düzgün misal o ola bilər ki, axı necə ola bildi ki, dünyanın iki bir-birinə qarşı dayanan güc mərkəzləri, böyük dövlətləri, konkret desək, Amerika Birləşmiş Ştatları və Rusiyanın ali hərbi rəhbərliyi və eyni zamanda dünyanın ən böyük hərbi siyasi təşkilatı olan NATO-nun ali hərbi rəhbərliyi və Rusiyanın ali hərbi rəhbərliyi dünyanı narahat edən ən böyük beynəlxalq təhlükəsizlik məsələlərini müzakirə etmək üçün eyni zamanda öz aralarındakı çox ciddi ixtilafları konfrontasiya mühitini aradan qaldırmaq məsələsini müzakirə etmək üçün harada görüşək, hansı məkanda görüşək sualına cavab axtararkən dərhal Azərbaycan paytaxtı Bakı üzərində dayanırlar. Və onun izahı da bəllidir, izahını da özləri verirlər və açıq şəkildə söyləyirlər ki, bunun sayəsindədir ki, Azərbaycanın prezidenti Cənab İlham Əliyev, bəli, Rusiya ilə strateji tərəfdaşlıq münasibətlərini qurub və onu inkişaf elətdirir. Amma Vaşinqtonda çox gözəl dərk edirlər ki, bu heç bir halda Amerika Birləşmiş Ştatları əleyhinə deyil. Eyni zamanda bizim Birləşmiş Ştatlarla çox inkişaf edən strateji münasibətlərimiz mövcuddur və Moskvada çox gözəl dərk edirlər ki, bu heç bir halda bu Moskvanın əleyhinə deyil, Kremlin əleyhinə deyil, Rusiyanın əleyhinə deyil. Bax, bu nəyin sayəsində baş verib? Bunun sayəsində baş verir ki, ilk növbədə dövlətimizin başçısının, Ali Baş Komandanın siyasi iradəsi var. İlk növbədə o müstəqil siyasət həyata keçirir və özünü sözləridir. Cənab Prezident özünü sözləridir. Deyir ki, ən rahatı, ən asanı bilirsiniz hansıdır? Ən asanı da odur ki, böyük bir dövlətin qanadları altına sığınasan və beləliklə də onun qanadları altına sığınıb öz siyasətini həyata keçirəsən. Bu ən rahat yoldur. Amma bu müstəqillik yolu deyil, bu şərəfli yol deyil. Bu, milli maraqlara, xalqının mənafeyinə söykənən yol deyil. Amma biz ən çətinin eyni zamanda məsuliyyətli olanı və ən şərəfli olanı seçmişik. Biz heç bir dövlətin qanadı altına sığınmırıq. Biz dövlətlərlə bərabər hüquqlu, qarşılıqlı, faydalı əməkdaşlığa söykənən və bir-birinin daxili işlərinə qarışmamaq prinsipinə söykənən bir siyasəti həyata keçiririk. Bunu biz bacarırıq, bunu dünya görür, bunu böyük dövlətlər görür və bizi bu siyasətimizi dəstəkləyir və müdafiə edirlər. Ələdi. Və yəqin ki, siz də razılaşarsınız ki, ordu quruculuğunda əsas strateji addımlardan biri müdafiə sənayesinin yaradılması idi və müdafiə sənayesinin sürətlə inkişafını biz müşahidə edirik. Bugün artıq Azərbaycanın müdafiə sənayesi ordunu silah-sursatla təmin edir və biz artıq digər ölkələrə silah ixrac edirik və biz ordumuzun gücünü həm də paradlarda əyani şəkildə görürük və ötən il Silahlı Qüvvələrin 100 illiyi münasibəti ilə keçirilən paradda da dövlət başçısı çox mühüm məsələlərə toxunmuşdu. Gəlin, həmin çıxışı izləyə, daha sonra müzakirəmizi davam etdirək. Onunla bağlı məhkəmi söyləyəm. Ordumuz ən müasir silahlarla, texnika ilə təchiz edilir. O cümlədən Azərbaycanda istehsal olunan bir çox hərbi təyinatlı məhsullar ordumuzun potensialını gücləndirir. Bizim təşəbbüsümüzlə son illər ərzində 20-dən çox hərbi zavod yaradılmışdır. Bu zavodlarda 1200 adda müxtəlif hərbi təyinatlı mallar istehsal olunur, ordumuzu təchiz edir. Eyni zamanda biz artıq hərbi məhsullarımızı ixrac etməyə də başlamışıq. Bəli, bunlar bir həqiqətdir. Yəni, Azərbaycan ordusu bu heç kəsə sir deyildir ki, ən müasir silahları dünyadan alır və eyni zamanda biz silah alışı məsələsində də iqtisadiyyatda olduğu kimi şaxələndirmə siyasətində üstünlük veririk. Biz bir hərbi bazardan asılı olmamaq siyasətində üstünlük veririk və bizim dünyanın deməliyəm, böyük silah satışı ölkələrindən birincisi, daha dəqiq desəm, ikincisi Birləşmiş Ştatlarımız ikinci yerdədir. Rusiyada bu sahədə bizim çox ciddi əməkdaşlığımız var və bu artıq hərbisi deyil ki, 5 milyard dollarlı bizim bu istiqamətdə müqavilə imzalamışıq, o icra olunur. Eyni zamanda biz dünyanın əsas silah bazarında ən ciddi oyunçulardan biri olan İsraillə bu sahədə əməkdaşlığı eləyirik. Biz Türkiyə ilə bu sahədə çox ciddi əməkdaşlığı reallaşdırırıq və bunu çox ciddi
hüquqi normativ bazası da bugün formalaşıb. Və eyni zamanda Ukrayna ilə Belaruslar da bu sahədə əməkdaşlıq eləyir və haqqında bəhs olunan iki hərbi paradda, yəni keçən illəri Cümhuriyyətin yaradılmasının 100 illiyi ilə bağlı keçirilən hərbi paradda və eyni zamanda Bakının erməni daşnaqlarından və bolşeviklərin azad olması ilə bağlı sentyabrın 15-də keçirilən hərbi paradda, yeri gəlmişdən bu hərbi paradda Türkiyə prezidenti cənab Rəcəb Tayyib Ərdoğan da Azərbaycan prezidenti ilə yanaşı dayanmışdı və Türkiyənin silahlı qüvvələri də təmsil olunurdu. Yəni, bu hərbi parad bütün dünyaya göstərdi ki, Azərbaycan ordusu ən müasir hərbi texniki ilə təchiz olunub. Bu, artıq heç kəsə sir deyil və eyni zamanda onu da qeyd edeyim ki, həmin bu iki hərbi paradı Ermənistanda izlədikdən sonra çox böyük vahimə yaşamışdılar. Çox böyük vahimə yaşamışdılar ki, Azərbaycan prezidenti aprel döyüşlərindən sonra səsləndirdi, dedi ki, biz aprel döyüşlərində malik olduğumuz hərbi potensialın cüzi bir hissəsindən istifadə etdik. Əgər biz bütün potensialı işə salsaydıq, Ermənistanda daş üstə qalmazdı. Bax, bu hərbi paradda nümayiş olunan silah-sursat da bunu təsdiqlədi. Eyni zamanda, cənab prezidentin bu çıxışında gördünüz, ölkəmizdə son zamanlar 20 hərbi zavod artıq tikilib, istifadəyə verilib və onlar ən müasir hərbi sursatla istehsal edirlər, ordumuzu təhsis edirlər. 1200 adda hərbi təyinatlı məhsulların biz həm də istehsal edirik. Eyni zamanda hərbi, dünyanın müxtəlif hərbi sərgilərində biz öz silahlarımızı nümayiş etdiririk və bizim silahlarımızın artıq alıcıları da var. Bilirsiniz ki, bu sahədə də bizim işimiz uğurla getməkdədir. Yəni, bir az da açıq desək, bu günləri Azərbaycan özünün hərbi sənaye kompleksini formalaşdırmaqdadır. Və inanın ki, bunu tam səmiyyəti ilə söylüyorum, heç də gücümüz əsas güc silahda deyil. Təbii ki, o həll edici amildir. Əsas güc hərbi texnikanın sayında və keyfiyyətində deyil. Baxmayaraq ki, bu çox mühüm amildir. Hesab edirəm ki, ən əsas şey həmin o silahdan, həmin o texnikadan istifadə edən əskərimizin, zabitimizin, generalımızın mənəvi ruhundadır, döyüş ruhundadır, vətənpərvərlik ruhundadır. Axı, həmin bu silah-sursat hətta erməndə olsa da belə, onlarda yoxdur bu, hətta hipotetik baxımdan olsa da belə, bilirsiniz, erməni əskərində o his yoxdur, ona çatmır ki, axı, niyə o gedib ona aid olmayan torpaqda ölməlidir? O, düzgün qərar qəbul edir ki, Ermənistandakı erməni analarının, o etirazlarının əsas ana xətti nə təşkil edir ki, axı bizim əskərlərimizin Qarabağda nə işi var? Niyə gedib erməni gənc əskəri gedib Azərbaycan torpağında ölməlidir? Azərbaycan prezidentində sözləri var. Axı sizin bu Azərbaycan torpağında nə işiniz var ki, siz burada öləsiniz? Ona görə də hesab edirəm ki, bəli, bu günləri Azərbaycan dövləti də cənab prezidentin söylədiyi kimi tarixində heç bir zaman indiki qədər güclü olmayıb. Və hesab edirəm ki, bu günlər həqiqətən Azərbaycan ordusu da heç bir zaman tarixinin indiki qədər güclü olmayıb. Bu günləri Ali Baş Komandan rəhbəri altında Azərbaycan irəlləməkdədir, Azərbaycan güclənməkdədir və xüsusilə də bugünkü dünyamızdakı hüquq işləmir, bugünkü dünyamızdakı hüququn gücü yox, gücün hüquq işləyir, kim güclüdür, o haqlıdır, məntiq işləyir, deməli güclü olmaq lazımdır. Güclü olmaq lazımdır və bunun da yolu ordu quruculuğundan keçir, ordumuzun möhkəmləndirilməsindən keçir. Bu günlər biz fəxr edirik ki, 101 yaşını qeyd etdiyimiz Azərbaycan ordusu dünyanın ən güclü orduları sırasındadır. Və ordumuzda təbii ki, ordumuzun şəxsiyyətinin böyük əksəriyyətini gənclər təşkil edir və gənclərdə olan ruh yüksəkliyi olduqca vacib amildir. Bugün bizim studiyamızda da müxtəlif gənclər təşkilatlarının rəhbərləri və üzvləri iştirak edirlər və onların da fikirlərini öyrənmək bizə maraqlı olardı. Buyurun. Fərəh Məcidzadə, ilk öncə hər kəsi salamlayıram. Bugünləri milli ordumuzdan danışdıq burada. Təbii ki, biz bugün gənclərin üstünə düşən ən böyük vəzifələrdən biri, belə deyim, burada iştirak eləyən, danışan, fikir bildirən dəyərli böyüklərimizin fikirlərini dinləməkdir, öyrənməkdir, mariflənməkdir. Mən bir nüansı qeyd etmək istəyirəm. Milli ordudan danışarkən, məncə, üzərindən atlamaq olmaz o nüansın, hansı ki 71-ci ildə Azərbaycanda hərbi ordu üçün kadr potensialı yetişdirilməyə başladı Cəmşid Naxçıvanski adına hərbi məktəbin yaradılması ilə. Və bundan sonra artıq başlanıldı, belə deyək, Azərbaycan dövlətinin
milli, gələcək, müasir və müstəqil ordusunun kadr potensialı formalaşdırılmağa. Burada dəyərli böyüklərimiz çıxış elədi. Mən bir gənc olaraq onlara bir sualla müraciət etmək istəyirəm. Kim cavablandırsa minnətdar olardım ona. Demək, Sovet dövründə biz bilirik ki, artıq çar dövründən fərqli idi Rusiyanın Azərbaycana qarşı olan hərbi siyasəti. Mən biraz bu haqda məlumat almaq istəyərdim. Vəziyyət necə idi? Təşəkkür edirəm öncədən. Mən sualı oradan verilən suala cavabı oradan başlayayım ki, birinci xanım çox doğru olaraq qeyd edirlər ki, Ulu Öndər Heydər Əliyevin Sovet dövründə, Azərbaycan rəhbərliyi dövründə bu istiqamətdə hərbi kütləvi işlərin canlandırılması istiqamətdə çox ciddi işlər görülüb, o cümlədən Naxçıvan Qadın hərbi liseyin yaranması. Amma mən onu da qeyd edeyim ki, biz bilirik ki, Ulu Öndər 1969-cu ildə hakimiyyət başına gəlmişdir və hakimiyyətə gəlməyindən cəmi 2 il sonra, 1971-ci ildə də həm Cəmşid Naxçıvanski adına liseyin yaradılması haqqında qərar qəbul edir. Həm də mən bilirəm ki, o zaman deməli, Mərkəzi Komitənin bürosundakı iclasların birində Heydər Əliyev bu məsələyə xüsusi toxundu. Ümumiyyətlə, 2 il ərzində hərbi məsələ o zaman, deyək ki, Respublikanın mərkəzi orqanlarında biri olan büroda məsələ dəfələrlə müzakirə olunmuşdu və Ulu Öndər o iclasların 1971-ci ilin aprelində olan büro iclasında deyirdi ki, biz bu sahədə olan boşluqlarımızı aradan, təxminən məzmunu belə ki, biz bu sahədə olan boşluqları aradan qaldırılmalıyıq. Biz Çar Rusiyası dövründə, Sovet Rusiyası dövründə hər bir işinin inkişaf etdirilməsi istiqamətində müəyyən boşluqlara yol vermişik. Əgər bu boşluqları biz aradan qaldırmasaq, gələcək nəsillər bunu bizə bağışlamaz. Və əslində bu, elə xanımın qaldırdığı suala bir cavab idi ki, yəni istər Çar Rusiyası dövründə, istər Sovet hakimiyyəti dövründə, İstər-istəməz bir mərkəzə bağlı olan bir qüvvələr, şovinist qüvvələr vardı və o qüvvələr yalnız mərkəzə bağlı olan hakimiyyətin qorunub saxlanmasında maraqlıdırlar və onlar istəmirdilər ki, həm əyalət xalqları inkişaf eləsinlər və bu inkişaf eləməklə bağlı gələcəkdə öz hüquqları uğrunda mübarizə aparmış olsunlar. Ordu hər bir xalqın sadəcə qəhrəmanlıq tarixi deyil, ordu xalqın müstəqilləşməsi üçün zəruri olan bir atributdur, əslində dövlətçiliyin simvoludur. Və məhz buna görə də milli hərbi şüurun inkişaf etdirilməsində Sovetlər dövründə imkan verilmirdi. Bu yalnız Azərbaycanla bağlı deyil, bütün əyalətlərlə bağlı idi. Yalnız mərkəzə bağlı olan, deyək ki, o ərazilərdə bu sahədə müəyyən işlər görülürdü. O cümlədən Azərbaycanda buna imkan verilmir ki, milli hərbi şüur inkişaf etdirilməsin. Milli ənənələr inkişaf etdirilməsin, Azərbaycanın qəhrəmanlıq tarixinə olan bağlılıq yenidən canlandırılmasın və bu da sonda Azərbaycanın müstəqillik ideyalarının canlandırılmasına yol açmasın. Amma Ulu Öndərin də böyüklüyü ondan ibarət idi ki, məhz bunları gördü, düzgün qiymətləndirildi və bu istiqamətdə bütün xalqı hərəkətə gətirən tarixi fəaliyyət ortaya qoydu. Əlavə eləmək istəyirəm ki, çox gözəl məsələyə toxundu. Sovetlər dövründə təbii ki, həmin ilk müstəqillik dövründən sonra, birinci müstəqillik dövründən sonra Sovet dövründə Azərbaycan gəncləri strateji o sahələrdə xidmətə icazə vermirdilər. Həmi milli məsubiyyəti nəzərə alırdılar, həmi deyirdilər rus dillərini yaxşı bilmirlər və s. Amma Azərbaycan gəncləri baxmayaraq ki, müəyyən o problemlər yaradırdılar, amma böyük vətən müharibəsində Azərbaycan gənclərindən ibarət 5 hərbi diviziya yaradıldı. 5 hərbi diviziya qələbənin qazanılmasında xüsusi xidmət göstərdilər, qəhrəmanlıq göstərdilər. Həmin dövrdə bizim ilk Azərbaycanlı İsrafil Mamedov Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. 416-cı Taqanrok diviziyası Berlinə kimi gedib çıxdı. Azad etdi çoxlu şəhərləri, kəndləri, rayonları. Yəni bu 5 diviziyada 124 nəfər Azərbaycandan olan insanlar Sovet İttifaqı qəhrəmanı adına layiq görüldü. Minlərlə Azərbaycanlı SSRİ kimi böyük bir ölkənin orden medallarına layiq görüldü. Yəni baxmayaraq ki, bu sahədə problemlər var idi. Amma həmin dövrdə çox
yüksək ruh yüksəkliyi ilə müharibədən qələbənin qazanılmasında xidmət elədilər. Və sonrakı dövrlərdə, Heydər Əliyevin hakimiyyətə gəldiyi dövrdə bayaqları burada xüsusi qeyd olundu, azərbaycanlılar ali hərb məktəblərə belə qoymurdular getməyə və yaxud da ki, qəbula ancaq onları əskərlikdə tikinti hərbi hissələrinə göndərirdilər, lazımsız yerlərdə xidmət eləyirdilər. Heydər Əliyev Mərkəzi Komitədə məsələ qaldırdı ki, azərbaycanlılar konkurssuz ali hərbi məktəblərə qəbul olmalıdır. Və onlar da çoxlu ali eserin ərazisində olan ali hərbi məktəblərə qəbul oldular. O cümlədən Azərbaycan özündə, elə Heydər Əliyev özün milli təhlükəsizliyə gələndə nazir olanda oranın 70% qeyri-azərbaycanlılardan ibarət idi. Onlar Heydər Əliyevin gəlişindən sonra milliləşməyə başladı və o cümlədən orduya da onun yetişdirdiyi kadrlar elə həmin liseyini qurtardığı, qurtaran insanlar bugünləri Azərbaycanın güc strukturlarına rəhbərlik eləyən generallardır. Təşəkkür. Və bununla da biz fəxr eləyirik ki... Təşəkkür. Auditoriyadan iki sualla alaq. Bəli, siz danışmaq istəyiniz. Buyurun. Nağıyev Yadigar, mən bir şey bildirmək istəyirəm ki, aprel hadisələri zamanında vətəndaşlar arasında daha çox gənclər böyük səylə göstərirdilər ki, gedib orada belə deyək, könüllü şəkildə vuruşsunlar və digər vətənpərvərliklə bağlı dövlət daxilində tədbirlər keçirilirdi. Bu çox yüksək səviyyə idi. Ancaq bəzi hallar olurdu ki, bu informasiyanın yayılması, sosial şəbəkələrdə dezinformasiyaların yayılaraq ordumuzun belə deyək də məqsədlərinin nail olmasına əngəllər olurdu. Mən sual vermək istəyirdim ki, bundan sonra nə tədbirlər alınıb? Yəni, keçən aprel döyüşlərində bildik ki, bəzi problemlər var idi sosial şəbəkə. İndi informasiya təhlükəsizliyi ilə bağlı nə tədbirlər alınır? Təşəkkür edirəm. Tədbirlər var. Bir dənə vurğulayım. Düz vurğuladı. Çünki adətən mülki formada oluruq. Bir tədbirə gedirik. Nə bilim, gediblər Füzulini alıblar 2016-cı ildə. Cəbrail işğaldan azad olub. Yəni, mən istehkamçı olduğum üçün danışarım. Çünki istehkamçının işi hamıdan birinci qarvaqda olmaq. Adətən bunlar danışdıqca mən baxıram ki, gənclərimizi necə? Yəni, biz almışıq Füzulini, almışıq Cəbraili, sonra bizim əl qaytarmışıq. Bilirsiniz, belə informasiyalar bugünlərim, bəli, yayılmaqda davam edir. Bugünlərim gənclərimizin 2016-cı ildəki apreldə elədikləri canfaşandıqlar bugün yenə də olacaq. Qaldı bu informasiyaların yayılması bütün dünya ölkələrində müharibədən əvvəl yanlış informasiyaların müharibəsi başlanılır. Hər bir qəhrəmanlığın, hər bir döyüşün, hər bir tədbirin səhvləri də var, buraxılan səhvlər də var, çatışmamazlıqlar da var. Bunların növbəti dəfə buraxılmaması üçün tədbirlər bəli həyata keçirilir. Bu günlərin informasiyaların yanlış insanlara çatdırılmaması xüsusi qurumlarımız var. Biz məsələn, mən aprelin 1-2 günü ailəmlə danışmırdım. Hətta əməliyyata gedəndə, əməliyyatdan çıxanda belə mən baş ağrısı ilə qostalda yatırdım. Belə çıxırdı. Amma artıq Bakıda bilirdilər ki, hadisə olub. Nəsə belə. Yəni, bu günləri var, qurumlar, bəli. Bizim amma o 2014-cü ildə müqayisədə daha az idi. Yəni, 2014-cü ildə avqustunda bizim yadımızda... Məsələn, məzəm haqqı hesabları Qazaqda, mən olan birbaşa iştirakçısı olmuşam. Məzəm haqqı hadisələri başlananda, artıq başlanmamışdan artıq Bakıda nələr, orada nələr baş verdiyi... Amma sizi inandırım ki, aprel hadisələri, mən en saylı hərbi sən komandir olmuşam. Aprel hadisələri, bu hadisələrin 2-3 saat 4 nəfərdən başqa təbii ki, ali rütbəli şəxslərdən getmir, ordakılardan 4-5 nəfərdən başqa heç kimin nələr baş verəcəyini heç kim bilmir. Sadəcə olaraq gecə saat 1-12 artıq yəni məsələ belə olur. Ona görə heç kim, bəli, düşmən uca təxribatının baş verəcəyi əvvəlcədən biz tərəfdən aşkar olunmuşdur. Təşəkkür edirəm. Bizim, çox üzr istəyirəm, bizim vaxtımız məhdud olduğundan. Əlbəttə ki, bu elə bir mövzudur ki, bu çox şaxəlidir və hər kəsin bəli danışa biləcəyi bir mövzudur və geniş spektrli bir mövzudur. Lakin sonda istəyərdim, hər bir ekspert qısa olaraq bir fikrini bildirsin. Biz bir ateşkəs rejimindən danışdıq. Cəlil müəllim qeyd elədi ki, bu bizə həm də imkan verdi ki, ordu toparlansın, daha güclü maddi texniki bazaya sahiblənsin. Biz tarixi nöqteyi nəzərdən baxdıqda, tarixdə bu tip hadisələrin, yəni müharibədə müəyyən fasilələrin
20 illik, 30 illik fasilələrin olduğunu görmüşük. Və biz qəti əminik ki, işğal altında olan torpaqlarımız işğaldan azad olunacaq və bunun işartları da elə bir haqqı qeyd etdiyimiz həm aprel döyüşlərində, eyni zamanda günlük zəfərlərində öz təsdiqini tatmır. Hər bir mütəxəssisin bizim öz əzəli torpaqlarımızda bayrağımızın dalğalandırılacağımız gün haqqında bir münasibətini öyrənmək istəyərdik və bununla da söhbətimizi yekunlaşdırardıq. Buyurun, Məhəmməd abi, sizdən başlayalım. Mən buna şübhə eləmirəm. Bilirsiniz, hər bir ordunun gücünü müəyyənləşdirən meyarlar mövcuddur. Bugün o dövlətçiliyinin uğursuz günlərini yaşayan bizim qonşularımız iddia eləsələr ki, ordumuz güclüdür, biz nəyə qadirik. Amma biz bilirik ordunun güc meyarları nədən ibarətdir. Bu güc meyarları Azərbaycanda var. Güclü dövlətçilik, güclü iqtisadiyyat, güclü siyasət, güclü başkomandan və heç kəsə sir deyir ki, tarixdə o ordular iz qoyub ki, həmin ordunun güclü başkomandanı olubdur, dövlətin ali başkomandanı olub. Bizim belə ali başkomandanımız var. Bizim ordumuz əslində bugün Qarabağın azad edilməsi məsələsi mənim düşündüyüm qədər hərbi məsələ deyil. Əgər məsələ hərbiyə gələrsə, çox qısa müddətdə, bu günlərdə bizim hərbi nazimiz General Polkovnik Zakir Həsənov qeyd elədi ki, çox qısa müddətdə aprel döyüşlərində erməni silahlı qüvvələr darmadağın edilir. Və buna da əmin olmaq lazımdır. Çünki bir daha deyirəm ki, o obyektiv meyarlar bunu müəyyənləşdirən əsas faktorlardır. Mən də xüsusi qeyd eləmək istəyirəm ki, bu günləri Azərbaycan ordusu yüksək döyüş hazırlığına, yüksək mənəvi-psixoloji duruma malikdir. O, hər an Azərbaycan torpaqlarını erməni işğalından azad etmək əzmindədir. Və bu gün yaxındadır, bu günün biz şahidi və iştirakçıları olacaq. Amma bu gün bayram ərəfəsində, ordumuzun yaranmasının 101 illiyi ərəfəsində mən ordumuzda xidmət edən əskərlərimizi, zabitlərimizi, generallarımızı, veteranlarımızı ürəkdən təbrik edirəm və onlara bu şərəfli xidmətlərində uğurlar, müvəffəqiyyətlər arzu edirəm. Çox sağ olun. Bu günlərin verdiyi sual biraz... Azərbaycan ordusu, bu millət, bu xalq yenə deyirəm, bilməlidir ki, ordu bu torpaqları düşmən tapdağından azad etməyə qadirdir. Bu yüzdür, qoyduq qırağa. Amma bu günlərim siyasi məsələlərimiz də var. Mən ona inanıram, vaxt gələcək artıq o həmən ölkələr bunu qəbul edəcək. Bunu qəbul edəcək ki, artıq Azərbaycan dövləti dövlət olaraq, ordu olaraq bir çox dövlətlərlə eyni tərzidə çəkilə bilər. Və bu gün yaxındadır. 101 yaşıda qeyd elədik. Mən bütün zabit yoldaşlarımı, öz silahdaşlarımı bu günlərim hansı ki iştirak ediblər, hal-hazırda da xidmətdə də onları təbrik edirəm. Bu millətə azadlıq şərəfli bir döyüş qismət eləsin ki, biz də bütün dünyaya göstərək ki, bu ordu var. Bu dövlət inşaatı. Təşəkkür edirik. Bəli, müharibə bitməyib. Onun birinci mərhələsi başa çatıb. Və mənim bu subyektiv fikrimdir. Hesab edirəm ki, əgər Ali Baş Komandan onun qədər heç bir informasiyalı deyil, təbii ki, əgər bütün danışıqlar nəticə verməsə, əgər Ermənistanın bu danışıqları imitasiya naminə siyasətlə geri çəkilməsə, danışıqlar naminə danışıqlara getsə, Vali Baş Komandan əmin olsa ki, danışıqların daha alternativi yalnız müharibədir, hesab edirəm ki, belə bir müharibə, bu uzun müddətli müharibə ola bilməz. Biz əgər müharibəyə başlayırıqsa, bu ildırım sürətli, blitzkrieg deyirlər də, elə bir müharibə olmalıdır. Qısa müddətli müharibə və hesab edirəm ki, Azərbaycan ki, bu dəqiqə büdcəsində birinci yerdə illərdir ki, hərbi büdcə öndə gedir və biz bu qədər ki, silah-sursat alırıq, özə ən müasir silah-sursat bunlar məyər sərgiyə qoyulmaq üçün alınıb, bunlar sadəcə baxmaq üçün alınıb. Təbii ki, onların bir gün tətbiqi ola bilər və əgər Ermənistan dövləti, onun rəhbərliyi, necə deyərlər, papağını qarşısına qoyub düşünsün, əgər o papağı varsa, düşünsün ki, əgər o münaqişənin həlli ilə bağlı konstitutiv mövqə ortaya qoymasa, bu danışıqlarda heç bir real addım münaqişənin həllinə gətirə biləcək sülhpərvər real addım atmasa, deməli, müharibə
labüd ola bilər. Bu müharibədə isə Ermənistanın da biabırçı məğlubiyyəti bir o qədər labüddür. Aprel döyüşləri bunu təsdiqlədi. Onun ən böyük dərsi hesab edəm ki, məhz bununla bağlıdır. Və sonda həm də onu qeyd eləmək istəyirəm ki, bu müharibədə istər müharibə olsun, istər dinc həlli yolunda bu münaqişənin, bu təkcə dövlət başçısının, təkcə ölkənin birinci vitse prezidentinin, təkcə müdafiə nazirinin işi deyil. Bu hər birimizin işidir ki, həmin o xoşbəxt günü yaxınlaşdırmaq üçün hərəmizin kiçikliyi, böyüklüyü, töhfəsi olsun. Və eyni zamanda fürsətdən istifadə edib, mən gənclərə üzümü tutam ki, siz də həmin o günün, o bizim o üç rəngli, o müqəddəs bayrağımızın o işğaldan azad olunacaq torpaqlarımızda dalğalanması üçün öz töhfənizi verin. Hər biriniz kiçik də olsa töhfənizi verin. Bütün bu töhfələr birlikdə bir yerə cəmlənəndə Ali Baş Komandanın rəhbərliyi altında biz həmin günü təmin edəcəyik. Yəni, Şuşada da, Xankəndində də bizim bayrağımız dalğalanacaq. Təşəkkür edirik. Təşəkkür edirik hər birinizə. Hörmətli tamaşaçılar, Azərbaycan Silahlı Qüvvələrinin yaradılmasının 101 illiyinə həsr olunan veriliş bir sona çatır. Və bizim qüdrətli ordumuz, bizim qürur mənbəyimizi və hər bir Azərbaycan vətəndaşını Silahlı Qüvvələrin yaraması günü münasibəti ilə təbrik edirik. Bayramınız mübarək. Sağ olun. Sağ olun.